Xəbər verdiyimiz kimi Azərbaycan Sosial Demokrat Partiyasının sədri, sabiq deputat Araz Əlizadə ötən həftə dünyasını dəyişib. Onkoloji xəstəlikdən əziyyət çəkən mərhum partiya rəhbərinin dəfn mərasimində qardaşı politoloq Zərədüş Əlizadənin iştirak etmədiyi deyilir. Sosial şəbəkələrdə yayılan xəbərə əsasən Zərədüş Əlizadə uzun illər küsüdü olduğu qardaşının yas mərasiminə qatılmaqdan imtina edib, onun ailəsinə belə başsağlığı verməyib. Az media xəbər verir ki ci modernazın əməkdaşı Zərədüşt Əlzadə ilə əlaqə saxlayaraq deyilənlərin doğru olub olmadığını soruşub. O əsəbi şəkildə bildirib ki, qardaşının dəfnində iştirak edib etməməsi cəmiyyəti maraqlandıran mövzu deyil. Cəmiyyətin o qədər problemi var. İşsizlik, ümüdsizlik, cəmiyyətin əsas problemlərinə çevrilib. Məgər onları bu yox, mənim dəfnində iştirak edib etmədiyim maraqlandırır. Bu insanları maraqlandıran vacib məsələ deyil. Zərdurş Əlizadə bildirib. Qeyd edək ki, Araz Əlizadə ilə qardaşı Zərdurş Əlizadə uzun illər küsül olublar.